Beyləqan rayonunda 18 yaşlı qız küçədən huşsuz vəziyyətdə tapılıb. Onu rayonun Kəbirli kənd sakinləri aşkarlayıblar. Tapılan qızın söz gedən kəndə yad olduğu, onu yerli sakinlərdən heç kimin tanımadığı bildirilir. Gənc qız rayon polis şöbəsinə təhvil verilib. Huşsuz vəziyyətdə tapılan qızın şəxsiyyəti müəyyən olunub. Onun 2001-ci il təvəllüdlü Beyləqan rayonu Yuxarı Arant kənd sakini Quliyeva Aygün Mehman qızı olduğu bəlli olub. Aygün Quliyevanın həmçinin ayağında və çanağında sınıqlar aşkar edilib. Hazırda komadadır. Buna görə Bakıdan mütəxəssislər dəvət olunub.